Salam əziz dostlar, hörmətli poeziya, şiir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördükçiləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfə sizlərə yeni maraqlı videolar çəkərək paylaşıram və ümid edirəm ki, paylaşdığım videoları bəyənirsiniz. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə Azərbaycan elminin görkəmli nümayəndələrindən biri, dahi alim, kimya elminin duhası, Gəncə Dövlət Universitetinin kimya-biologiya fakültəsinin kimya kafedrasının müəllimi, pedagoji elmlər doktoru, professor Tağı müəllim Tağyevin ölkəmizdə, o cümlədən xarici ölkələrdə, xüsusilə də Moskva şəhərində, Rusiyanın Moskva şəhərində dərc olunmuş elmi əsərlərinin bəziləri ilə tanış etməyə çalışacağım. Əziz dostlar, belə ki, görkəmli alimimiz Professor Tağı müəllimin Moskvanın müxtəlif elmi jurnallarında bir çox əsərləri dərc olunur və 20 ildən artıqdır ki, elmi pedagoji jurnallarda alimin əsərləri Rusiyanın alimləri tərəfindən, görkəmli kimya alimləri tərəfindən yüksək qiymətləndirilir, bəyənilir və Ximiya v Şkole jurnalında, o cümlədən digər elmi və pedagoji jurnallarda dərc olunur. Belə ki, bunlardan Ximiya v Şkole jurnalı Moskvada dərc olunan alimin əsərləri dərc olunmuşdur. Gördüyünüz kimi jurnalların bəzilərini sizlərə göstərməyə çalışacağım. Ximiya v Şkole Moskva şəhərində dərc olunmuş elmi jurnallardır. Gördüyünüz kimi burada yalnız Rusiya alimlərinin elmi əsərləri və məqalələri çap olunur, dərc olunur. Və Tağı müəllimin də əsərləri bu cür, deməli Ximiya v Şkole jurnallarında Moskva şəhərində dərc olunan elmi jurnalda çap edilir və ölkəmizdə yeganə alimdir ki, kimyanın tədris metodikası və ekoloji problemlərinin həlli ilə bağlı, onların məzmunu və yolları ilə bağlı doktorluq dissertasiyası müdafiə etmiş alimdir. Tağı müəllimin 200-dən çox elmi əsəri və 100-dən çox elmi kitabı, dərs vəsaiti, metodik vəsaitlər və o cümlədən proqramlar və s. dərc olunmuşdur. Belə ki, Tağı müəllimin əsərlərindən kompleks birləşmələr kimyası, gördüyünüz kimi nəfis tərtib olmuş bir kitabdır və pedagoji universitetin tələbələri, o cümlədən kimya fakültəsinin, universitetlərin kimya fakültəsinin tələbələri fəndən, bu ədəbiyyatdan dərs keçirlər. Kompleks birləşmələr kimyasında məsələ həlli, nümunələri, test tapşırıqlarının həlli qaydaları verilmişdir. Kimyanın tədris metodikasına aid alimin 3 cildlik samballı əsəri də vardır ki, bu da tələbələr üçün dərs vəsaiti kimi istifadə olunur. Bundan başqa, Rusiyanın yenə ayrı-ayrı şəhərlərində, o cümlədən Moskva şəhərində dərc olunmuş elmi jurnallardan sizlərə bəzilərini göstərmək istəyirəm. Belə ki, Moskvada dərc olunmuş Vaprosi Gumanitarnıx Nauk adlı elmi jurnalda Rusiyanın müxtəlif vilayətlərindən, regionlarından olan görkəmli kimya alimlərinin əsərləri dərc olunur. Və burada da Tağı müəllimin elmi əsərləri dərc olunmaqdadır. Bundan başqa yenə Moskva şəhərində dərc olunmuş Savremenni Gumanitarni İsledovaniye elmi jurnalında da Tağı müəllimin əsərləri dərc olunur. Gördüyünüz kimi nəfis jurnallardır bunlar. Xüsusi dərc olunmuş və Rusiyanın görkəmli alimləri ilə yanaşı Tağı müəllimin, bizim Gəncə Dövlət Universitetinin professor Tağı müəllimində əsərləri bu jurnallarda dərc olunur. Bundan başqa, yenə Moskva şəhərində dərc olunan Pedagogiçiski Nauk adlı jurnalda da, elmi jurnalda da Tağı müəllimin əsərləri dərc olunmaqdadır. Ümumiyyətlə, Tağı müəllimin elmi əsərlərini saymaqla, sadalamaqla bitməz və bu əsərlər həm orta mütəhsil məktəblərinin kimya-biologiya müəllimləri üçün, həm universitetlərin, pedagoji universitetlərin, digər universitetlərin, kimya fakültələrində təhsil olan tələbələr üçün, kimya-biologiya fakültələrində, kimya müəllimləri üçün, aspirantlar üçün, doktorantlar üçün çox dəyərlidir və məsləhətdir ki, bu kitablardan, dərsliklərdən, vəsaitlərdən əldə edib
oxusunlar, öyrənsinlər. Əziz dostlar, diqqətinizə görə çox sağ olun, təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unsuz kanalına abunə olmağı da unutmayın. Biz də öz növbəmizdə bu qocaman aqsaqqal 83 yaşlı Profesör Tağı müəllimə uzun ömür, can sağlığı və işlərində, elmi fəaliyyətində daha böyük uğurlar arzu edirik. Diqqətinizə görə sağ olun.